شفاعت به صلوات مرحمت علی. زیارت اسلامنا و ادیان الهی ده بر کلاس و بر برنامه ده بر یلد و مرام و زیارت باعث olur که آدم özünü اکسیر و مقناطیس امامت نن همراه الیه ürək verər Peyğəmbərinə Hazreti Zəhrayə Hazreti Əmirül Müminin və əimməyə onlar da hər kəs ürəyin versə o ürəyi yaxşı saxlarlar onlar ürəkləri ki hər kəs imamına ürək veribdi məhəbbəti o imama vəsl eləyibdi o ürəyi O ürək Allahın övüdür. O ürək məhəllə furuğu işıqlıqdır ki, adamın canı eşqə əli və oğladə əli ilə məvəddətə əli və oğladə əli ilə həm istiləşir, həm işıqləşir. Şeytan cürət eləməz, hərarət məhəbbətə əli qoymaz. Şeytan yedə o ürəyə və onu vəsvəsə eləyə. Ləza həm Qur'an-ı Kerim, həm rivayat-ı Əhl-i Beyt-i İsmət və təharət bizi təşviq eləyiblə tamamı giriftarlığımızda müraciəliyək Peyğəmbərə və dudumanı Peyğəmbərə. Neçə dənə ayə mən sizin məhzərizə oxuram, umidvaram. Anam Həzrət Zəhra qəbul eləyə və sizin əqidələriniz möhkəm ola və mütəvəccüh olasınız ki, şiəni, dini, məktəbi bidun tərdid, cüz-i vaqiyyat daray sənəd-i Qur'anidir. Bir ayədə Allah Ta'ala buyurur وَلَوْ أَنَّهُمْ اِذْ ظَلَمُوا أَنْفُسَهُمْ جاؤوک فاستغفر الله واستغفر لهم الرسول لوجد الله توابا رحیما خطاب دو حبیب نه پیغمبر نه حضرت خاتمه الله بویرور که اگر سنی امتی سنی دالجه گلن نری سنی تابع لری وقتی شیطان برابر نه یخلل شیطان اولارا قلبلر پیروز اولور و روحلارو جانارو باطنره گناهنان نجات تدیر و آلو در اختپار اگر با آدملاری که گناه الیبله و گناه بلارو اللهتان آیروبتو Allahdan iraq eləyibdi, Allahdan uzaq eləyibdi. Əgər bunlar gələydilər sənin qapıya, gələydilər səni ətəyini tutaydilər, gələydilər məsələ mərizi ki, döktürünə gedər, dərdini təbibinə deyər, əgər səni ümmətinə, günah vəxtinə, şikəs vəxtinə, Gələydilə, deyədilə, ya Rəsuləlləh, istəğfir lənə. Qur'an-ı Kerim, bunlar hamısı əleyhə vəhabilərdir və sənəddə Qur'an-ı cayə çünü çıra döyül. Onlar qeyri xudaya hər kəs təvəssül eləsə, deyirlər şirkdir. Dər halə ki, ayat-ı Qur'an onları rədd edir. Həzrəti Yaqubin balaları, Yusufu Yaqubdan oğulladılar, araladılar. Yusufin başına məlum döyüldü, nə getdilər. Bəzi rivayətdə var, həmin ki, atası baxırdı, Yusufa məhəbbət elirdilər, nəvaziş elirdilər.
Həmin ki, İraq oldu da görmürdü, Yaqub balasını görmürdü, Yusuf görmürdü. Bu qardaşların birisi bir yumruq vurdu beləsini. O ağladı, pənah apardı o birisinə, o bir dana təpik vurdu beləsini. Üçüncüsünə pənah apardı, o bir şapalaq vurdu beləsini. Dördüncüsü bir ağaç vurdu beləsini. Heç kəs Yusufu təhvil almadı. Apardılar Yusufu, saldılar quyuya. İstədilər ki, Yusuf üçün həm göyçəkidir, gözəlidir, həm güzgidir, Allahı öz vücudundan nişan verərdi. Allahın cəmalı, Allahın cəlalı bu güzgüdə görükürdü. Hazreti Yusuf, Hazreti Yaqubin ürəyin aparmışdı. Bu göyçəkliği ilə, gözəlliği ilə, imanı ilə, ədəbi ilə, surəti ilə, sirəti ilə və tamam fəzaili ki, bir insanı, ərzişli insan görək ona dara ola, Yusuf dara idi. O idi, fərqi vardı uşaqlarla, qəhrən atası onu çox istirdi. Vəli həsəd qoymadı bunlar Yusufu, Hazreti Yaqubuna, qoyala başa yedə. Yusufu allatdılar, atasından iraq elədilər və apardılar ki, öldürələ. Qardaşların birisi dedi, la təqtulu Yusuf. Yusufu öldürmək. Və əlquhu fi qəyabətil cub. Əvəzin ki, öldürək salin quyəyə. Ya ölür, ya bir nəfər gəlir, sərbinist aparır beləsini, niyə? Özünüz qardaşınızı öldürürüz. Sözdə əsər var. Əmr-i məruf və nəhyi əz münkərdə əsər var. Bunlar hamısı həsəd varlar idi. Hamısı batınlərində qurdudu. Həsəd şəkli, şəmayeli qurd şəklindədir. Və bunlar hamısı batınlərində qurdudular. Və Hazreti Yusufu bənə idi ki, bunlar təkə par eləyələr. Amma bir nəfər dedi ki, öldürməyin salin quyuya, sözə baxdılar. Məlum olur, bir nəfəri nəqahi xeyr-xahlığı olur, bir nəfəri ölümdən nicat verə. Heç bəxt əmr-i bu məruf o nəhyi əz münkərdə kutahlıq eləməyin. Deməyin, sözə baxmaz. Şəhət baxdı, siz sözəcə deyin, əgər baxmadı Allah yanına, hüccət tamamını, əgər baxdı da iki dənə səbəb aparırız. Bir nəfəri ölümdən nicat veririz, bir nəfəri bədbəxtlikdən nicat veririz. Bunlar orada dayanırlar, ta bir qafiləy gəldi. Onlar yüklərini saldılar, getdilər bu quyunun başına su çəkələr. Amma vaxtı ki, bu tənavı saldılar, aşağı çəkdilər yuxarı, gördülər, əcəb göyçək oğlan gəldi bunların. Çox bunlar zoğa gəldilər, mat oldular. Əcəb göyçək uşaqdır, bu mələkdir, bu bəşərdir, bu oradan gəlibdir. Bu qardaşlar gəldilər, bu bəndəqanı Xudaya dedilər ki, həvasın cəm olsun, bu oğlanı ki düşüb bu yiyələn sıçı atmışız, bu oğrudur. Bu övdən dedəsini zindəqanına onu oğurlayıbdır. Övdən çıxadı filan, müvazib olin, sizin əfətayızı oğullamaya. Bu cür təbliğatla onu onların gözündən istədi sala. Qur'an buyurur ki, və şərohu və səmənin bəxs. Bunlar ucuz qiymətə Yusufu satdılar. Bərədərlər, qardaşlarım, gözəl müminlərim, mənim əziz şiələri, siz də mübazib olun, imanınız Yusufdur ya, ucuz satmayız. İmanınızı möhkəm saxlayın ya. Dünyaya görə imandan maya qoymayın, buyurdular əgər hadisəyi, bəlayı qabağa gəldi. Ya görək, malin verən ya cani. Əql deyir, malin verməli cani, hepsə ləginən. Mal, qalqadır, mal sipərdir, qalxanlı. Adam görək, malı ilə xətəri canı özündən iraq eləyə.
Amma əgər xətər ciddiraq oldu, bana oldu, canın verək, ya dinin verək. Mən bu da dinin verək. Canın ver, canıyı diniyəm qurban elə. Amma dini satmayayım. Bu Yusufu bunlar ucuz satdılar. Xob, Allah bu bəlaları ki, Hazreti Yusufa gətiribdi, bunların nərdivan qərar vermişdi. Bu pillə-pillə Yusufu parırdı yuxarı. Zahiri bu idi ki, bəladır, musibətdir. Amma batinlə Allah görürdü, bu bəndəyi salih xudadır. Görək bu imtihanlardan nümrə gətirə, ta Allah onu göylərdə tək sitarı izzət eləyə. Həm cəvanlar üçün müəllim qərar verə. Bir cəvani, bir xəlvət otaqda qəlləqətəl əbvabı, tamamı qapıları bağladılar. Bu mələkəyə dərbarıdı, özünü neçə cür bəzək eləmişdi. Bir məzlum cəvan çəngin neydi? Özünü amad elədi, dedi, hey tələk, gəqabağa. Amma Yusuf nəmə dedi? Dedi, məazəlləh, innəhu rəbbi, əhsənə məsvay. Mən Allah'a nəm eləyim? Allah baxır, məazəlləh. Əsən Züleyxanı görmürdü, əsən şəhvətini görmürdü. Mə rəeytü şəyən illə və rəeytülləh qəbləhu və bə'dəhu və mə'əh. Hazreti Əmir buyurur, hər nə məni gördüm, əvvəl Allahı gördüm, axırda da Allahı gördüm, onunla da Allahı gördüm. Hamuzat aynədir, güzgüdür, ayədir, cilvədir və tamamı məxluqat Allahı nişan verir. Hamı məxluqat Allahı nişan verir. Əgər bir kəs batını kör olmaya, çeşmi bəsirəti açıq ola, Quran buyurur, لَا تَعْمَ الْأَبْصَارُ وَلَاكِنْ تَعْمَ الْقُلُوبُ الَّتِي فِي الصُّدُورِ buyurur ki, bu göz kör olsa, bu körlük deyil. Körlük odur ki, adamın ürəyi kör ola, haqqı görməyə, Allahı görməyə, Peyğəmbəri görməyə. Adam vəxti qiyaməti, ölümü nəzərdən çıxadır, ürəyi onları görmür, bu kur dildir, ürəyi kördür və kör da məhşur olur. Allah-u Teala Yusufu bu bəlalarından ki, Farsidə Sədim bu şehri çox qəşəng deyib, nabırdə rənc, gənc, müyəssər nəmişəvəd. Muzdan gərib can bərədər ki, kar kərd. Hər kəs istir bir yerə yetişə, görək bələ çəkə. Hər kədərin bəz müqərrəbtər əst, cam-ı bələ biştər əşmidəndir. Allah Yusufu cəvanlarımıza şəhvət bərabərinə hüccət qərar verdi. Qiyamətin günü cəvan gəlir, Allah beləsindən soruşur, deyər, niyə özünü xarab elədin, niyə naməhrəminə irtibat topdin, deyər, cəvan idim, tərəfdə bəzək eləmişdi, başarmadım. Allah Yusufu gətirir. Deyər, onunki qudratı səndən çoxudur, enerjisi səndən çoxudur, göyçəkliği səndən çoxudur. Tərəf də mələkə idi, gözəl bir arvadıdır. O necə özünü saxladı? Sən nə başarıdır, özünü saxlamayın. Hazreti Yusuf müdirlərimizə də olqudur. Yusuf vəxti ki, zindandan istədilə çoğadala beləsini, dedi, mən zindandan çıxməm, məgərin ki, soruşuz o arvadlar, mənim üçün pərvəndə düzəltdilər. Ya mən müqəssir idim, ya onlar mənim üçün töhmət vurublar, istəyiblər mənim adımı xarab eləyiblər. Pəs əlhunnə soruş belələrindən. Xob, o arvadlar da gəldilər, Həzrəti Yusufin bərabərinə etiraf elədilər. O xanım Züleyxa dedi, ənəllədi, mən udum ki, onu bəs-bəs elədim və o özünü saxladı, heç günah Yusufin yoxudur. Vəxti ki, Allah-u Teala Yusufin pərvəndəsini cəmiədə şəffaf elədi, şüstəruft elədi, hamını nəzərinə gördülər ki, Yusufin heç günah yoxudur. Ona bir yol Yusuf özü buyurdu, اِجْعَلْنِي عَلَى خَزَائِنِ الْاَرْضِ Məni riyasət اقتصاد کشور مدیریت معیشت مردم رو بریم منه
mən başarıram məmləkəti belə idarə olayım ki, heç fəqir acından ölməyə, hamınız bil müsabat, ədalətlə başarıram, buğdaları ki, zəxir eləmişəm, hamını nicat verim. اجعلنی الا خزائن الارض. İki dana xüsusiyyət, müdirdə, rəis cümhurdə, vəzir iqtisaddə və əfradi ki, əmanətdar mərdumlara iki dana xüsusiyyət görə yolə bilələrinə. Buyurdu, اینی حفیظون علیم. İllət bu ki, mən davtələb olmuşam, mən iki Peyğəmbərzadəyəm, mən iki Oğliya İlahiyəm. Amma özüm davtələb olmuşam ki, iqtisadı, maliyyəni vericmənə, bəray inki, hər kəs əmanətdar iqtisadı bir məmləkətdir, iki zat beləsinə görə yola. Birisi, hafizəm, məni pul ürəqimi titrətməz, pul onam vəsbəs olmam. Mən pulu yaxçı saxlayanam, bi xud, bi cəhət israf eləyən döyləm. Mən hafizəm, bilirəm yerini ki, harada görək xəşləyim, harada görək xəşləməyim. İkincisi budur ki, mən əlimim, mən karşınasam, mən xubrəyəm, mən mütəxəssisəm. Mənim əlim boşluyu, qəşəm bilirəm müdiriyyətə ittilaat varımını. Bunları bizə dərs verir. Xob, Həzrəti Yaqub, Həzrəti Yusuf, Həzrəti Yaqub mədiyənədir. Xəbəri də yox, Yusuf bu quyuyə düşübdür. Əsir olubdu, bərdələqə gedibdi, zindana düşübdü. Ərz ola huzurum var əkizə ki, dərbar əzizi Misridə giriftar bir zəni bulhəvəs olubdu. Bunları hamısından salim Allah uğur verib beləsini, hal oldu əzizi Misr. Tamamı sərvət-i Misrə Allah verdi Yusufin əlinə. Vəxti qardaşları qəhətliqə giriftar oldular, həsud, la yəsud. Hər kəs həsəd eləsə, bədbəxt olur. Onlar həsəd elədilər, qəhətliqə giriftar oldular. Fəğr gəldi hamısını binav elədi. Həzəti Yusuf əhli qüzəşd idi, həsəd yox idi. Rəzail əxlaqidən pak idi. Allah beləsinə əzizi Misr elədi, bəray həmişə tarix çehrəyə Qurani oldu. Bir səlavat mənə. Bunlar gəldilər Həzrəti Yusufin məhzərinə, hey baxırdılar, qaşına baxırdılar, gözünə baxırdılar, üzünə baxırdılar, dodağına baxırdılar, hey bir-birinə baxırdılar. Bu nə qədər Yusufə bənzir. Birdən birisi bir ixtiyar dedi, əəntə Yusuf, qardaş, sən bizim qardaşımız Yusufəyin. O da dedi, ənə Yusuf. Ərbəyin günüdür, gəlmiş İmam Hüseyin ağlayız. Nə mə olur ərbabizin damənini tutin? Bizimlə bir Yusuf varımız ha. Bizim imamımızın hanımız. Təsəbəldi qeybət. Olur bir də bir vəxt ağamızı bu məclisdə görək. Deyək, ağacan, əntəl məhdi. Mənim ağam, gözəl ağam. Sən mənim ərbabım ay, sən mənim Həzrəti Məhdi bəy. Ya mən dəllə alə zatihi bir zatı, Yusufu özündən tanıdırlar. Nəinki bir kəs mağriblər elədi, Yusufu özündən tanıdırlar. Vəxti tanıdırlar, Yusuf ərz elədirlər ki, qardaş, bizim bir xahişimiz var, təqazamız var, buyurdu nəmədi. Ərz elədirlər, siz durun gedin əndəruna, bizi burada tək qoyun. Yusuf buyurdu, mən hənuz da məndən bədiz gəlir. İstəmiriz, məni görürüz. Dedilər, yox, bədimiz gəlmir. Bəli, xicalət çəkirik. Biz səni quyaya salmışıq. Biz səni o cür cəfa eləmişik. Sən bizə bu cür ehtiram elirək. Bizi öz süfrəyin var, şünə ikram elirək. Həzrəti Yusuf buyurdu bu sözü, demək, sizi mənə minnət varızdır. Ta siz gəlməmişdiniz, bu mərdumimiz belə bilirdilər ki, mən bir uşağam ki, yol üstə tapıbla. Mənim üçün asnamə yoxumudur. Vəli sizin gəlməqiz məni tanıtdırdı xəlqə ki, mən Peyğəmbər balasıyam. Mən yol uşağı döyüləm. Sizin mənə minnət barıcım. Buna deyərlər əb, buna deyərlər kərəm,
buna deyirlər böyüklük, buna deyirlər ağalıq. Siz zindiyanınızda nə görürsünüz? Yusuf kiminiz? Ya Yusufun qardaşları kimiz? Öz övüzdə, zindiyanınızda arvaq xalqlar izinən, həmsərlər izinən, qüzəşlə mərxudələr izinən ki, səxkiriz. Bunlar dərsdir ya, bunlar dərs. Xob, bunlar vəxti kamilən xicalət çəkdilər. Gördülər, əzmə, xəta, ya Allah, əstu, əta, ya Allah, bizdən xəta, səndən əta, ya Allah. Bunlar xicalət çəkdilər. Həzəti Yusuf buyurdu, la təsribə aleykumul yom. Qustayimi Allah bağışlar beləyizə. Hədistə vardı, Peyğəmbərə salam veri, bəd Peyğəmbərə ərz eləyi, ya əbana, istəğfir lənə. Atacan, Peyğəmbər bizim atamızdır ya, Həzəti Əli də bizim atamızdır. Mən Nəcəbdə hərəm Həzəti Əmirdə mükərrər, ağama ərz eləmişəm Əli can, mənim atamay. Gəlmişəm atalıq Əli çəkək, mənim başıma ehtiyac var. Bizim atamızdır la. Həmun cür ki, Yusufin, biçara qardaşları, bəd sabıqə qardaşları, cinayət eləyən qardaşları, Yusufin qətlini iqdam eləyən. Onlar Yusufə dedilər ki, bizi bağışla yenən, O da dedi, baki yoxdur, mən geçdim, Allah da geçər. Bunlar razı olmadılar. Dedilər, bizim pərməndəmiz bu cür zatlarla bağışlanmaz. Gəldilər peyğəmbərlərinə ki, atalar idi, ona mütəvəssül oldular. Nə mən dedilər? Dedilər, ya əbana, istəğfir lənə. Dürüst bunları bu mətalibi ürəqizdə saxlayın, bura Surə Yusuf dadı. یا ابانا استغفر لنا انا کن نا خاطئین بابا بیز ایشیمیز چوخ بیوی ایشیمیز چوخ بیوی جنایت لمشیک یوسفو ورمشیک یوسفو قویه سالمشیک یوسفو اتاسندن آیر سالمشیک بیر پیغمبرین قرخ ایل اورگینی قانه لمشیک بیز بو سوز لنن که باقشلنماز دیدیلا اتا سنگر سقر گیرو قوی الله یانینا Ey Allah, mənim axsaqqəlimə, mənim balalarım bağışla yenə. Ya əbana, istəğfir lənə. Həzəti Yaqub buyurmadı, məgər bir beləncəlik günah qabili qüzəşdi, nə üzünən gəlmişiz, mənə deyiriz, mənim balamı 40 il bu cür məndən ayrı salmışız, dərbədər eləmişiz, mənə ağlatmışız, gözüm işlığı gedibdi. Əslən bu sözlərdən deməkdir. Buyurdu nəmə? Buyurdu ki, سوف استغفر لكم یعنی صبر لی حدیث وارد گجنی اولی دی بلار گلدی را حضرت یعقوب یال وارد لا حضرت یعقوب بیرورد که صبر لی سحر لا صبر لی سحر لا الله بیرور و بل اسحار هم یستغفرون اگر استرید الله باغش لی بلیزه سحر از آن صبحدن قباخ او یعنی الله بارگاهنا عليز قزيدي اله يا العاب اله يا العاب اله يا العاب حضرت يعقوب بيرد سوف استغفر لكم يعني صبر لي سحر الله بعض حديث دمز ده وارد كه حضرت يعقوب بيرد سوف استغفر لكم برای كه دوشنبه جسيد بولار گلدله اتالاني پیغمبرلاني دامنن يافشلات متوسل اولدلا Həzrət Yaqub buyurdu, səbrinin cümə gecəsi gələ. Allah cümə gecəsi qapılarını açıbdır, hamı günahları dəvət edir, həlmin taib, həlmin sail, səbrinin cümə gecəsi gələ. Xub, burada bir qüftüqü idi, beyni bir iddəyi ki, böyük günah eləyiblər, böyük cinayət eləyiblər, pərvəndələri çox səngin, ağır pərvəndədir. Amma həm Yaqub bağışladı belələrini, Həm Həzrəti Yusuf geçdi belələrindən, lakin bilafasılə geçmədilər, dedilər səbr elə. Qur'an dərmurudu bizim Peyğəmbərimiz Xatəmə Ənbiya Muhammed Mustafa sallallahu aleyhi və aleyhi və səlləm.
buyurur və lo annahum bizi deyirə, siz əzadalları, siz əlhamdülillah müminləri, və lo annahum izzalamu anfusahum həbib mən, peyğəmbər mən, əgər səni ümməti özlərinə zülm eləmiş ola, pərvəndələrini günahından ağırlatmış ola, gələlə səni məhzərinə istiğfar eləyələ, gələlə Peyğəmbərin huzurunda deyələ, Allah, qələt eləmişəm, Allah da eləməm, Allah peşmanam mən, Allah mən bu cinayətlərimdən kamilən ürəyim sinifdir, öz cinayətlərimdən mütənəffirəm. Gələlə Peyğəmbərin huzurunda istiğfar eləyələ, Peyğəmbər də onlar üçün əl-qoziyə deyə Allah bunları bağışla, buyurmur Allah bağışlar, buyurur ləvəcədullah, Allahı tapallah. Əcib deyə, məlum olur adam günah elədi, Allah itirir, Allahsız zinnəcanlıq edir. Günah hicabdır, günah sərgərdanlıqdır. Adamı Allahından ayrı salır, Allahın himayətini ondan götürür. Allah da kömək eləməz ona. Məgər inki gedə Peyğəmbərin huzuruna, Peyğəmbər beləsi üçün istiğfar edir. Onda Allah buyurur, ləvəcədullah, bunlar Allahı taparlar. Amma hansı sifətlə Allahı taparlar? İki dənə sifətlə. Ləvəcədullah, təvvabən rəhimə. Allah'a təvvab, təvvab siğə-i mübaliqədir. Bir kəs taibdir, bir kəs də murid, tövbədir, o bağışlır beləsini. Ləqəd təvəlləh ələl-müminin. Allah bunların tövbələrini qəbul elədi, bir dəfədir. Amma burada buyurur, əgər kəsi Peyğəmbərin damənin tuta, Peyğəmbərin ziyarətinə nail ola, Peyğəmbər beləsi üçün istiğfar eləyə, Peyğəmbəri iki sifətlə taparlar, bir Allahı təvvab taparlar, yəni hər qəd günah eləmişək, dəryalardan çox günah eləmişək, ulduzlardan çox günah eləmişək. Həmin ki Peyğəmbər əlin qozadı sənin üçün istiğfar elədi, Allahı taparayın bu sifətlə, təvvab, bir də nəmə, rəhim, ləvəcədullah, təvvabən rəhimə. Hala baxın, görün, bu ayı Qur'an, Həzrət Yəqub üçün, bu ayı Qur'an Həzrət Peyğəmbər üçün, o vaxt Peyğəmbəri Xuda əhadistə buyurubdur ki, əvvəluna Muhammed sallallahu aleyhi və aleyhi və səlləm. Sallallahu aleyhi və aleyhi və səlləm. Əvsətuna Muhammed sallallahu aleyhi və Muhammed. Axiruna Muhammed. Və kulluna Muhammed. Və alə Muhammed. İnşallah ürəkləriz işıqlənliyə. İnşallah ürəyiz vəsl oldiyə. Bunlar Qur'ani ayatıdır. Hala İmam Hüseyin ki, tibqi bu hədis, nəfs-i nəfis-i Peyğəmbəri Xudadır. Onun ziyarəti nə cürdür? Buyurdu, lo əlimən nas, lo əlimən nas, ما في زيارة الحسين لما تو شوقن اگر بلیدیز امام حسینی زیارتنا الله نمگید لدب سیدین چیم برجاق بلیزده اولردیز طاقت گتره بلمزدیز لو علم الناس ما في زيارة الحسين لما تو شوقن حدیث دیگر دوارده که الله بیرور اذا احب الله عبدن قذف فی قلبه حب الحسین و حب زیارت الحسین هر کس الله استسه الله اونو دوست تسا اکی ذات برر اونو یرگینه برو محبت حسین اکیم جسه محبت زیارت امام حسین علیه السلام و السلام نو بر علمامزدن برسه عاشق علی زاهد ده من دونن یجه Fars qardaşlarım üçün biraz ərbəyindən danışdım. Gördüm, istəyir, siz də bir qərari, bu qonağı izinə, mən sizə qonağım. Əlhəmdülillah, mehriban ikram eləyən
qonaq çox istəyən adamlarız. Şiəyə əmirül mümininiz. Əli buyurdu, uhibbu min dünyakum səlas. Mən üç zadı sizin dünyazdan çox istərəm. Bir, ikram-ı zeyb. İkincisi, əs-savma bi-seyf. Üçüncüsü, əz-zərbu bi-seyf. Qurban olum, zərb-i şəhsiyyən, Əli can. Buyurdu ki, mən sizin dünyazdan üç zad çox ürəyimə parur. Birisi budur ki, qonağım ola, qonağımı ikram edeyim. Hamımız qonağı yəmirül müminin inşallah salavat xətməliyik. İkincisi budur ki, yayı istisində oruç tutum. Hazreti Ali istər, yayı istə ola, uzun günlər ola, bəzə təmir uzun günlərdə oruç tuta, istidə oruç tuta. Üçüncüsü də əmirül müminin xoşu gəlir. Gedəcib həyə, Allahın düşmənlərini şəmşirinə götürə aradan, müzahimləri götürə, əmniyyəti bərqərar eləyə. Bunlar sifəti əmirül müminin Əli ibn Əbi Talib əleyhissalatu və səlam. Hala İmam Hüseyn əleyhissalamın ziyafətini bir iki dana cümlə beləmdən qulaq asın. Biri budur ki, dünən gecə bu hədisi oxudum. Mən əxləsə lillah ərbəinə səbahən gərəlləh yənabi əl-hikmə min qəlbihi ilə lisanı. Hər kəs 40 gün hamı işləri Allaha görə ola. Allaha heç yaddan çıxatmıyor. Gözü xəta getmiyor, dili xəta getmiyor. Bir 40 gün günahdan özünü iraq saxla, Allah ürəyinə bulaq cari elər. Amma hikmət bulağı, onların loğmanı həkim. Bunu dünən necə ol ağalarımıza ərz elədim 40 gün inşallah. Bən ağoyu İmam Hüseynə görə mərdum azarlıq eləmi, xanavada azarlıq eləmi, həmsaya azarlıq eləmi, dilizi mühkəm saxlayın, gözizi saxlayın, əlizi saxlayın, ayağızı saxlayın. İnşallah Allah narazı olmasın belizdən. Və bir də namazı əvvəli vəxt. Mərhum Ay Bəhcətin adını eşitmişiz. Mən qurban olum Ay Bəhcətin adına. Çox böyük adamıdır, Əvliya-i Müstəlləm-i Pərvərdigar-ı Aləm nənidir. Buyurmuşdu, ağam İmam Zəmanı uzaqdan gördüm. Amma senni mübarəkini 40 yaşında adam kimi gördüm. Həzrət Əxti təşrif gətirirlər, Şabbul mənzər, mənzər mübarəki cəvanlı, vəli senni mübarəki çox qocadır. Ay Bəhcət buyurmuş ki, mən vəxti gördüm ağamı, belə bildim 40 yaşında kişidir. Amma vəxti qabağa gəldik, o senni mübarəki ilə gördüm. Bir belənçili ya Ay Bəhcətdir. Ay Bəhcət, bir ustad-ı arif və salik var idi, binam-ı ayətul haq, Amirzəli ağay qazi. O buyurub, nəmazizi əvvəl vəqqidi, əgər düzəlmədiz, mənə lən edin. Gəlin Allah'a görə, üç vəqq namazizi əvvəl vəqqidi. Bəd əzanı ki, tərki günah edirik, bir əməli, bir 40 gün idamı verək, onunla görürək nəcr olur, tofiqatı artıq olur. İbadətlər belənçi şirin olur, ləzzətli olur. Xob, Hazreti Seyyid-i Şəhəda aleyhissalam, hara, Hazreti Yusuf hara. Rivayətdə var, tamam ənbiya, 124 min peyğəmbər müraciəliyiblə Allahın ərşinə, iltimas o istiqasəliyiblə, var ilaha pərverdiqara, bizim ürəqimiz Hüseynə görə dözmür. İcazə ver, biz gedək Hüseyni ziyarət edək. Allah-u Teala izni verib peyğəmbərlərə ki, hamı gedələr, İmam Hüseyni ziyarət edəyələr. Necə bizim karvanlar gedərlər, bir karvan gedər, bir karvan qeydir. Hər vəxt siz varid olaz, hərəm İmam Hüseyni aleyhissalamə, yəqin bilin, bir iddə peyğəmbərlərdən orada zahirdirlər. Bir quruhi kəsiri mələikə orada zahirdirlər. 9 dana cin, Ağay Bəhcət buyururdu, Aşura günü cinlər gəldilər, İmam Hüseyin ərz elədilər, ağa, bu cəng müvazinə yoxudur, o cəmiyyət biyabanı doldurubdur, sənin kömək yox idi. Cəng olsa, bizi şəhid edirlər. İcaz, bəli, gör, bizi görmürlər bunlar, biz bunların işini tükədək.
İmam Hüseyin icazə vermədi, buyurdu, ənə əqdər, mən ki istəmirəm mucizə ilə, mən istəyirəm şiələrimə səbr örgədim, müqavimət örgədim, din saxlamaq örgədim. Mən gəlməmişəm mucizə ilə bunları beynən aparım ki, gəlmişəm Zeynəbi məsir ola, ta mərdum bilələr, din o qədər əzizdə, Əli qızı əsir ola dəyər, bu dinə görə əziz balası, əziz xanım qızı, əsir həramzadələr ola. Dəyər, mən gəlmişəm, səbr örgədim, müqavimət örgədim, təqva örgədim, iman örgədim. Mən gəlmişəm, yəqin örgədim, gəlməmişəm, piruzi zahiri. Vəli, bu mələkləri ki gəlmiş, nə biri dəsqə etmədilər. Elə orada qalıblar, 9 anası, hər vaxt getsiz hərəmi Həzəti Seyyid-i Şəhədə huzur varlar, sizə duelərlər. Hamılar, bu mələklər, o peyğəmbələr duelərlər. Həzəti Zəhra salamunlar aleyhə da cümə gecələri təşrif gətirirlər Hüseyni ziyarətinə. Baxarlar bu zahirlərin yüzünə. Fatimə-i Zəhra özü dua elər İmam Hüseyni zahirlərinə, hamısına dua elər. Xoş saadət izə. Hala əgər Kərbəlaya getmədiniz, aya sizin simiz vəsl olmaz, niyə? Niyə? Mərhum Şeyx Rəcəbəli xəyyat daxil düşmüşdüm İmam Hüseynə ki, ya bu Abdullah, bizim nürək varmı istəyirəm, yəni Kərbəlanı görüm. İmam Hüseyn buyurmuşdu, özümü istəyirəm, ya qəbrimi istəyirəm, özüm ki, səndən varam ki. Ərz eləmişdi, ağacan, həm özü istəyirəm, həm qəbri şeş qoşan istəyirəm. Və qismət də olmuşdu beləsin. Siz hər vaxt istədiniz İmam Hüseyn ilə ürəqiz, vəsl ola və gözü zahir Kərbəla oləz, ziyarət aşura oxuyun. Ya çıxın damna, bu səbbabə barmağı izlənən işarə edin Kərbəlaya, Əs-salamu aleykə ya Əbə Abdillah, sallallahu aleykə ya Əbə Abdillah, və rəhmətullahi və bərəkatuh. Allah sizi zahirlərdən yazar və inşallah cüz-i zubbarı Kərbəla oluruz. Xub, mən bir yedin istəyirəm belə üçün ruz oxuyayım bu xəstə. Sinəmlə Allah kömək elədi. İnşallah sizdən şərməndə olmayayım, İmam Hüseynlən şərməndə olmayayım. Dualarız kömək elədi belə mən. Ağalar, İmam-ı Zaman bir ziyarətnama oxuyubdu Cəddi Hüseyn üçün. Adı ziyarət-i nahiyyədir. Orada üç nana cümləsini bu unvanı roz oxurum. Əs-salamu aləl xəddi tərib. Hüseyn canım, qurban olumu üzləyən ki, düşdü torpağa. Aşura günü neçə dəfə İmam Hüseyn üzünə yerə gəlibdi. Birə vəxti ki, gəldi Əli Əkbərin cinazətinin qinarına. Qışlarında taqət yoxudur, rikab tuta. Səqət həmin əlpərəz, elə bu cür üzü ilə düşdü torpağa. İkinci mərtəbə, o vaxt dedi ki, hər mələyin anəciyim. Həzəti Seyyid-i Şəhədat dayanmışdı, qəriblik neyzəsində tək eləmişdi. Baxdı sağına, soluna, gördü heç kəs yoxudu. Səslənə hərmin nasirin yən sorunu. Bir nanəci bir daş götdü, İmam Hüseyni anlını nişan tutdu. Mübarək anlı sinli qan töküldü, üzünü tutdu. Seyyid-i Şəhəda damən ərəbini gətdi yuxarı ki, gözlərinin qanın pak eləyə. Namərd, bu ürəqin ağlığın gördü, bir ox, sişoba ox vurdu ürəqinə. İmam Hüseyn səqət həmin əlpərəz düşdü yerə. Amma üçüncü mərdəbəsi çox cansızdı. Həzrəti Zeynəb təllə Zeynəbiyyədə idi, baxurdu, gördü və şimr ucaləsun ələ sədri. Şimr getdi ağanın döşünün üstünə çəkmələrindən, yapışdı ağanın mühasınından, xəncəri çəkdi boğazını. Amma buna kifayət eləmədi, mübarək bədəni üzə saldı, daldan başını cüda elədi. لا حول ولا قوة إلا بالله العلي العظيم. من نبو يا حسين سسيزدن خوشم يلد بو حال زنن حامز دي يا حسين يا حسين يا حسين يا حسين
خدایا خمسه طیبه امام حسینی به جاهت نه تقرب نه زلال قانونا شهیدلرنا آنس فردم امام زمانموزی ترگینن الله بزه آقاموزی نوکرلرنن خدمت الینرنن قرار برگینن خدایا بزه صراط مستقیم علی امیر المؤمنینن آیر سالمگینن علمای شیعن عمومن رهبر بزرگ بارموز و خصوصن همون بلالاردن حفظه لگینن دشمنان شیعه اولاری که شیعه اولدرن نله وهابی لردله یا داعش دله یا صهیونیست دله یا مزدوران امریکا دله هر کس شیعه اینن اناد بارده الله زلیل اله بله لرنه الله بزدر دشمن شاد اله مگینن امام راحل شهیدلرمزه بزدن راضی الگینن حاجتلرمزه روا الگینن بوشلارمزه ادا الگینن جوانلارمزه از نظر اشتغال از نظر ازدواج الله مقصده یترگینن الله خیر و برکتی زندگان نامزه نازل الگینن بزن با عزیز قرداشلارمز به اولکده و عزیز علمالارمز که هموس جهاد لله امام حسینی سفرس نه امام حسینی بیرق نیالتون نا جمع لر جمع نه الله دنیا و آخرت لر نه آباد لگی نه آمین